Bizim doğma torpağımız Zengezur'dur. Bizim doğma torpağımız Göyçə Mahalı'dır. İravandır. Biz qayıdacağız, elbette. Bunun qarşısını heç kəs saxlaya bilməz. Bizim o torpaqlara tam mənəvi haqqımız var. Biz nə qədər sıxsaq oradan çıxıb rədd olub gedəcəklər. Bizim istəyimiz ora qayıtmaqdır. Heç kimlə müharibə eləmək deyil. Öz milli maraqlarımızı üstün tutacağıq. Qərbi Zəngəzur əlbəttə ki olacaq. Zəngəzur mahalı bütöv mahalıdır. Bu bizim olub. 300 minə yaxın soydaşımız qovulubdur. Biraz cəsarətli olmalıyıq. İnsanlığa qarşı bir vandalizm törədiblər. Bunlar geninə qədər, iliyinə qədər nifrət edir bizə. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant ailəvi istirahət mərkəzi, Min Bərəkət halal nemət, Z Times xaricdə təhsil şirkəti.